Dahilərin qidası kinkan, kiçik meyvənin böyük faydaları. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Azərbaycanın əsasən subtropik zonasında yetişən kinkan bitkisinin tərkibindəki maddələrin zənginliyinə və bir çox xəstəliklərin müalicəsində əla vasitə olmasına baxmayaraq, əksər insanlar nə onun adını, nə də onunla necə qidalanmaq lazım olduğunu bilmirlər. Kinkan sitrus bitkiləri ilə bir fəsliyə daxil olsa da, ayrıca sərbəst növdür. Şərqdə kinkanın faydaları çox yüksək qiymətləndirilir. Kinkanı dahilərin qidası adlandırırlar ki, bu meyvə beynin fəaliyyətinə çox müsbət təsir edir. Şərq təbibləri əqli fəaliyyəti ilə məşğul olanlara hər gün 2-3 kinkanı yeməyi tövsiyə edirlər. Bu meyvənin maraqlı xüsusiyyəti ondan ibarətdir ki, onu qabıqlı yemək olar. Kinkanın qabığı da çox faydalıdır. Kinkan A, B qrupu, C, PP kimi vitaminlər, mis, kalium, sink, kalsiyum, dəmir, fosfor, pektinlər, efir yağları ilə zəngindir. Kinkan immun sistemini möhkəmləndirir, orqanizmin infeksiyalar və mikroblara qarşı davamlılığını artırır, göbələk əleyhinə təsirə malikdir. Kinkan qrip və soyuqdəymə zamanı faydalıdır. Kinkan həzm sisteminə də müsbət təsir edir. Mübadilə proseslərini normallaşdırır, mədə şirəsinin ifrazını artırır, mədə-bağırsaq sisteminə antiseptik təsir edir. Qurudulmuş halda istifadə edildikdə mədə və 12 barmaq bağırsağın xoru xəstəliyinin qarşısını alır. Faydalı bitki və tərkibində külli miqdarda efir yağlarının olmasına baxmayaraq, onun 100 qramının energetik dəyəri cəmi 65 kilokaloridir. Buna görə də miniatür portağalı əsl dietik qida hesab etmək olar. Kinkan arıqlamaq istəyənlərə yaxşı kömək edə bilər. Bu meyvə orqanizmə artıq kaloriləri yandırmağa kömək edir. Kinkan sinir sistemi üçün olduqca xeyirlidir. Kinkan depressiyalar, nevrozlar, xroniki yorğunluq sindromu zamanı yaxşı təsir edir, sakitləşdirir, gərginliyi azaldır, stressdən çıxmağa kömək edir. Kinkan ürək-damar sisteminə çox müsbət təsir edir. Damarları möhkəmləndirir, qanda pis xolesterolun səviyyəsini aşağı salır, ürəyi möhkəmləndirir. Ürək-damar sistemini möhkəmləndirmək üçün çox faydalı olan bir resepti təqdim edirik. Diqqətlə qulaq asın. 1 stəkan bal və 1 və ya 2 kiloqram isteğə görə blenderdə əzilmiş kinkan meyvəsini qarışdırın və gündə 3 dəfə 1 çay qaşığı olmaqla qəbul edin. Bu vasitə həm də immun sistemini möhkəmləndirir. Çin təbibləri quru və xroniki öskürək zamanı kinkanın hazırlanmış cövhəri balla qarışdırıb istifadə edirdilər. Mütəxəssislər kinkan meyvəsini qabıqlı istifadə etməyi məsləhət görürlər. Bu meyvə antibakteriyal, antialkoqol və qənnadı məmulatı kimi də yüksək qiymətləndirilir. Qabığı zərif və zəngin tərkibli olduğundan soyulmadan yeyilir. Qabığı efir yağları və maddələri ilə zəngindir. Onu evdə, isti yerdə saxladıqda bakteriya və viruslara qarşı mübarizə aparır. Əksər Asiya ölkələrində qabığı oda yaxın yerdə qoyurlar ki, onun təsiri artsın. Kinkan əsəbləri sakitləşdirir, depressiyanı aradan qaldırır, iştahı artırır və həzmi asanlaşdırır. Tərkibi C və A vitaminləri ilə zəngindir. Kinkan meyvələri şərq ölkələrində göbələk yoluxmaları, nəfəs yollarının xəstəliyi zamanı geniş istifadə olunur. Allergiyaya meyilli olanlar bu meyvədən məhdudiyyətlə istifadə etməlidirlər. Dadına görə portağalı xatırladan və C vitamini ilə zəngin olan kinkandan şəkərli diabet xəstələri və yüksək təzyiqdən əziyyət çəkən insanlar da daha çox istifadə edir. Əziz izləyicilər, kiçik meyvənin böyük faydalarından bəhrələnmək istəyirsinizsə, kinkanı qida rasionunuza daxil edin. Dəyərli izləyicilər, ana təbiətdə bitən hər gül, çiçək, ağac və meyvə min bir dərdin dərmanıdır. Dərman bizim ətrafımızda ola-ola, təəssüf ki, çox vaxt onu əczaxanalarda, apteklərdə axtararaq. Bəzən bir bitki uzun illər kütləvi ölüm hallarına səbəb olmuş xəstəliyin çarəsi olur. Elə məhz buna görə də kainatın yaradıcısı olan
uca Allahın bizlərə bəxş etdiyi bu gözəl təbiətdən faydalanmağa çalışın. Özünüzə yaxşı baxın. Növbəti videolarımızda görüşənədək Allah amanında. Video sizin üçün lazımlı oldusa bəyənmə düyməsini basın. Kanal sizə maraqlı gəlirsə, hələ də kanala abunə olmamışsınızsa abunə ol düyməsini basa bilərsiniz və zınqrov düyməsini də basın ki, hər dəfə yeni faydalı videolar paylaşanda sizlərə ilk gəlsin və sizlər də bu videolardan yararlanın və təbii ki, əzizlərinizin yaxınlarınızın faydalanmasını istəyirsinizsə, videonu onlarla WhatsAppda, Telegramda və Facebook və digər sosial şəbəkələrdə paylaşa bilərsiniz və onu da deyim ki, şərhləriniz bizlər üçün olduqca vacibdir. Şərhlər yazmağı unutmayın.